Zeytun bağları yağı, təbiətimizin sovqatı. Evlilik iki insan arasında harmoniya tələb edən bir münasibətdir. Bu uyğunluq bir çox amillərdən asılıdır və bürclər də bu amillər arasındadır. Hər bürcün özünə məxsus xüsusiyyətləri, şəxsiyyəti və meylləri var. Və bu əlamətlər də həm də evlilik harmoniyasına təsir edə bilir. Bugün isə oğlaq bürcü qadınının evlilik həyatında digər bürclərlə olan uyumu haqqında danışacağıq. Dəyərli izləyicilər, siz Sağlam Qadın kanalındasınız. Bu kimi videoların davamını istəyirsinizsə, kanalımıza abunə olmanızı xahiş edirik. Oğlaq və qoç uyumu 40% qoç kişisi ilk başda sizi cazib edə bilir. Amma oğlaq qadını və qoç kişisinin əlaqəsi olduqca məcbur edici və bezdirici olar. Çünki oğlaq çətin və iddialıdır və asan-asan öz şəxsiyyətindən vaz verməz. Qoç kişisi də hər vaxt öz yoluna getməyi seçər. Bu səbəblərlə ikisinin əlaqəsində hər iki tərəfin də bolca fədakarlıq etməsi lazımdır. Eyni istiqamətdə hərəkət etməyi bacarır və bir-birlərinin olan hörmətlərini itirməzlərsə, bir ömür boyu xoşbəxt ola bilərlər. Oğlaq və buğa uyumu 80% buğa kişisi məsuliyyətlərinin fərqində və çalışqandır. Aranızda uyğun bir əlaqə yaşana bilər. Buğa kişisinin sevdiyi adam üçün etməyəcəyi fədakarlıq yoxdur. Hər mövzuda sevdiyi adama dəstək olar və evcildir. Ancaq sevdiyi adama çox sahiblənməsi zaman-zaman böhrana düşmənizə səbəb ola bilər. Oğlaq və əkizlər uyumu 50% əkizlər kişisinin narahat və əsəbi quruluşu oğlaq qadınına heç də uyğun deyil. Əkizlər kişisi də oğlaq qısqanclığı üzündən özünü məhdudlaşdırılmış hiss edib bədbəxt ola bilər. Əgər aralarındakı eşq ehtiraslı deyilsə, bu əlaqənin getməsi olduqca çətindir. Oğlaq tam bir güvən insanıdır və əlaqədə məsuliyyətlərini çox yerinə yetirər. Eyni marağı görə bilmədiyində isə qarşı tərəf üçün həyatı çəkilməz hala gətirə bilər. Oğlaq və xərçəng uyumu 90% xərçəng kişisinin tez-tez dəyişən ruh halı sizi çaşdırsa da, onunla birlikdə xoşbəxt ola bilərsiniz. Xərçəng kişisi həssas və çox romantikdir. Bir dəfə sevdimə etməyəcək fədakarlıq yoxdur. Hər mövzuda sevdiyi adama dəstək olar. Tək utancaq bir xarakter olduğu üçün özünü ifadə etməkdə çətinlik çəkə bilər. İkiniz də evcil olduğunuz və özünüzə etibarda hiss etmək istədiyiniz üçün bir-birinizə bənzərsiniz. Uzun ömürlü uyğun və gözəl bir əlaqə yaşaya bilərsiniz. Oğlaq və şir uyumu 60% aslan kişisi cömert, aristokrat ruhlu, girişkən və romantikdir. Həyatın gözəlliklərinə və lüksə çox düşkündür. Oğlaq qadını isə sevdiyi adamı hər mövzuda dəstək olan romantik və düşüncəli bir quruluşdadır. Sevdiyi adamı çox sahiblənər və qısqanar. Bu ikilinin xoşbəxt olmasının tək şərti fədakarlıqdır. Əgər ikiniz də həyat tərzlərinizdə dəyişiklik edə bilər və bir-birinizin istəklərinə cavab verə bilsəniz, uzun və uyğun bir birliktəlik yaşaya bilərsiniz. Oğlaq və qız uyumu 80% oğlaq və qız arasında uyğun bir əlaqə yaşana bilər. Qız kişisi yaxşı niyyətli, etibarlı və detalcıdır. O, sizi məşğul edəcək həyəcanlı kişilərdən deyil. Tərsinə, yanında özünüzü rahat və xoşbəxt hiss etmənizi təmin edəcək. Bu iki bürcün həyatdan gözləmələri bənzər olduğu üçün asan razılaşarlar. Həm qız, həm də oğlaq utancaq insanlar olduqları üçün bir-birlərinə yaxınlaşmaları zaman alsa da, bir-birlərini tapdıqlarında uzun bir evliliyə doğru gedəcək bir əlaqəyə doğru yol ala bilərlər. Oğlaq və tərəz uyumu 80% bu iki bürcün çox uyğun bir əlaqəsi olmaz. Tərəzi kişisinin qərarsızlığı oğlaq qadını yora bilər. Nizamı sevən oğlaq isə tərəzinin hərəkətli və dəyişmədən xoşlanan quruluşunu yadırğayacaq. Yenə də bütün mənfiliklərə baxmayaraq bir-birlərinə sonsuz güvən verə bilərlər. Bənzər fəaliyyətlərdən xoşlanmaları da onları bir-birinə yaxınlaşdırar. Bir az səylə uyğun bir birliktəlik yaşaya bilərlər. Oğlaq və əqrəb uyumu 60% bir əqrəb kişisinin yanına yaxınlaşmaq oğlaq qadını üçün olduqca təhlükəlidir. Həyəcanlı və hesablana bilməzdir əqrəb kişisi. Əlaqənizdə hər şeydən çox fiziki çəkilişin hakim olmasına razılaşsanız, çox xoşbəxt ola bilərsiniz. Oğlaq və oxatan uyumu 80% oxatan kişisi şən, cazibəli və mənəvi istiqamətdən zəngindir. Sizə qarşılaşdığı ən maraqlı qadın olduğunuz duyğusunu verər.
O əslində aşıq olmaq istər, amma bağlanmaqdan çəkinir. Çünki müstəqilliyinə düşkündür. Onu həqiqətən sevirsinizsə, səbirli və anlayışlı olmalısınız. Əlaqəniz nə qədər uzun sürsə, bir-birinizə qarşı olan duyğularınız da o qədər sıx olacaq. Oğlaq və dolça uyumu 50% oğlaq qadına və dolça kişisi arasında çox uyğun bir əlaqə olmaz. Oğlaq qadına romantik və səbirlidir. Sevdiyi adama hər mövzuda dəstək olar. Dolça kişisi hissləri dəyişən bir şəxsiyyətə malikdir. Davamlı fərqli mühitlərə girməkdən və yeni kəslərlə tanış olmaqdan xoşlanır. Bu halları ilə oğlaq qadına güvən verməsi zaman ala bilər. Oğlaq və balıq uyumu 90% oğlaq və balıq eşqdə xoşbəxt ola bilərmi? Qətiliklə bəli. Oğlaq qadına romantik, düşüncəli və sevdiyi adamı dəstəkləyici bir quruluşdadır. Bu xüsusiyyətlərindən balıq kişisini asanca özünə aşiq edə bilər. Balıq kişisi də romantizmi və romantikliyi ilə oğlağın ayaqlarını yerdən üzə bilər. İkisinin arasındakı əlaqə qüsursuz olacaq.